Azərbaycanın BMT-nin təhsil, elm və mədəniyyət məsələləri üzrə təşkilata UNESCO üzvlüyündən 29 il ötür. Müstəqillikdən sonra əksər mötəbər beynəlxalq təşkilatlara üzv olan ölkəmiz UNESCO ilə daha sıx əlaqələr yaradıb. Qarşılıqlı münasibətlərin qurulmasında ümummilli lider Heydər Əliyevin böyük rolu olsa da, əlaqələrin inkişafının yeni keyfiyyət mərhələsinə qədəm qoymasında Prezident İlham Əliyev və birinci vitse prezident Mehriban xanım Əliyevanın xidmətləri misilsizdir. Müstəqillik illərində ölkəmizin nüfuzlu beynəlxalq və regional təşkilatlarla fəal əməkdaşlıq etdiyini nəzərə alsaq, bəzi məqamlara xüsusilə diqqət çəkilməlidir. Bu mənada adı çəkilən qurumun fəal üzvlərlə əməkdaşlıqdan daha çox faydalanması başlıca məsələlər sırasındadır. Yəni, məsələ yalnız BMT-nin ixtisaslaşmış qurumunun yerinə yetirdiyi missiyada deyil. Başlıca şərt üzv dövlətin fəal iştirakı və xoşməramlı mövqe tutması ilə əlaqədardır. Bu kontekstdə heç şübhəsiz bütün üzvlər eyni qiymətləndirilmir. Biz UNESCO ilə bundan sonra da əməkdaşlıq etməyə hazırıq, ancaq bir şərtlə ki, UNESCO öz beynəlxalq statusunu saxlasın. UNESCO hər hansı bir ölkənin filialı deyil. Əgər bu yanaşma bizim münasibətlərimizdə üstünlük təşkil edərsə, əməkdaşlıq olacaq. Əgər yox, olmayacaqsa yenidən bu əməkdaşlığa baxmaq olar. Digər tərəfdən danılmaz fakt ki, Azərbaycanın xarici siyasətində UNESCO ilə əməkdaşlıq rəsmi olaraq prioritet istiqamətlərdən biri kimi qəbul edilir. Azərbaycan xarici ölkələrdə ümumiyyətlə xalqların mədəniyyətinin irsinin qorunmasında, həmçinin tarixi abidələrin bərpasında mühüm rol oynayır və bu istiqamətdə Heydər Əliyev fondunun gördüyü işləri də müsbət qiymətləndirmək olar. UNESCO həmçinin Azərbaycan bu çərçivədə Vatikanda, Parisdə və digər Avropanın tarixi mədəni şəhərlərində tarixi binaların restorasiyasını Azərbaycan həyata keçirir və bu onu göstərir ki, Azərbaycan UNESCO ilə iki tərəfli əlaqələrə daimi önəm verib. Ancaq təəssüflər olsun ki, sözü gedən qurumun ölkəmizə qarşı münasibəti heç də Azərbaycanın sərgilədiyi mövqe ilə uzlaşmır. İlk növbədə ona görə ki, işğaldan azad edilən ərazilərdəki tarixi abidələrimizdə uzun müddət Ermənistan tərəfindən həyata keçirilən vəhşilərə qarşı UNESCO hələ də suskunluq nümayiş etdirir. Əks təqdirdə qurumun missiyası mövcud vəziyyətlə bağlı münasibət bildirməkdən imtina etməzdi. Biz uzun illər ərzində UNESCO-nu işğal edilmiş ərazilərə səfərə dəvət etməyə çalışmışıq. Bizə verilən cavab isə belə olub ki, UNESCO siyasi mübahisələrlə bağlı olan məsələlərlə məşğul deyil. Beləliklə, bütün bu işğal illər ərzində UNESCO-dan olan heç bir nümayəndə heyəti İşğal olunmuş ərazilərə səfər etməyib. Lakin ikinci Qarabağ müharibəsi dayanan kimi bizə UNESCO-dan əraziləri ziyarət etməklə bağlı müraciətlər daxil olmağa başladı. Çox şadam ki, bu dəyişiklik baş verib və biz indi UNESCO ilə onların səfərinə dair logistik məsələləri razılaşdırmağın yekun mərhələsindəyik. Mahiyyət etibarilə sadalananlardan aydın olur ki, konkret faktlar ölkəmizlə UNESCO arasında əməkdaşlığın yeni mərhələsinin bir sıra özəlliklərini müəyyənləşdirməyə imkan verir. Daha dəqiq desək, Azərbaycanın mədəniyyət siyasəti xarici siyasətin digər aspektləri ilə vəhdət təşkil edir.